Salam, hər vaxtınız xeyirli olsun. Belə bir maraqlı suala baxaq. Deyir ki, A'nın hansı, daha doğrusu M'in hansı qiymətində nöqtəsi deyir, koordinat başlanğıcında olar. Koordinat başlanğıcının koordinatları 0, 0'dır. Bilirik bunu. Bu baxımdan A'nın da koordinatları olmalıdır. 0, 0 olmalıdır ki, A koordinat başlanğıcında yerləşmiş olsun. Ona görə də biz nə eləməliyik? M kvadrat çıxılsın 7, M üstəgəl 12, bu da 0 olmalı. Eləcə də M kvadratı plus M minus 20 de 0 olmalı. İndi birinci tənliyə diqqətlə fikir verirsəz, toplayanda 7, buranda 12 olan 3 və 4'dür. Burada isə toplayanda mənfi 1, vuranda mənfi 20 olan ədədlər mənfi 5 və 4'dür. Təbii ki, bizə ortaq həll lazım. Bu baxımdan cavab 4. Sağ olun, yeni videolarda görüşənə dək.